Salak koçum. Salam. Allah razı olsun. Hoş geldiniz. Salam. Allah size bu kutsun. Ne yaptınız? Hayatınızın en hoşbaht günü. Var olun canım. Var olun. Allah size korusun. Sağ olun. Sağ olun. Allah size var olun. Sağ olun. Allah sizi korusun. Sağ olun. Kesin bu kadar. Sağ olun. Sağ olun. Hoş geldiniz. Sağ olun. Sağ olun. Sağ ol. İlk seferdir ki Hocalı soygırımı gününü biz Hocalı'da günahsız Hocalı kurbanlarının hatırasını anarak kaydedirik. 32 yıldan sonra biz doğma torpağımıza kayıtmışız. Hocalı kurbanlarının hatirəsini əbədiləşdirmək üçün bugün burada 26 fevral günündə memorial kompleksinin təməli qoyulacaq. Onu bildirməliyəm ki, bu layihə çoxdan idi ki, hazır idi. Yer də seçilmişdi. Bakı şəhərində Xocalı soyqırımı abidəsinin yanında yer seçilmişdi. Ancaq memorial kompleksinin tikintisi ilə bağlı hər il mən müəyyən tərəddüdlər keçirərək o hadisəni, o layihəni təxirə salırdım. Ona görə ki, sizin kimi mən də inanırdım və bilirdim ki, biz buraya qayıdacağıq, Xocalıya qayıdacağıq və burada günahsız qurbanların xatirəsini əbədiləşdirmək üçün memorial kompleks yaradılacaq. 32 ildən sonra siz qayıtmısınız. 32 ildən sonra bu qanlı faciədən sonra biz Azərbaycanın hər bir küçəsində, Qarabağın hər bir yerində sahib kimi bu vətənin evladları kimi yaşayırıq, qururuq. Bərpa edirik, bütün azad edilmiş torpaqlarda geniş quruculuq işləri gedir. Xocalı soyqırımı isə heç vaxt xalqımızın yaddaşından silinməyəcək. Heç vaxt Azərbaycan xalqı bu qanlı cinayəti unutmayacaq. 32 il bundan əvvəl Ermənistan dövləti bu qanlı faciəni törədərək günahsız insanları qətlə yetirmişdir. 613 insan vəhşicəsinə qətlə yetirilmişdir. 150 insan itkin düşmüşdür. Təbii ki, onların da taliyi bəllidir. Mindən çox insan girov götürülmüşdür. 60-dan çox uşaq, 100-dən çox qadın, 70 yaşlı insan erməni vəhşiləri, faşistləri tərəfindən vəhşicəsinə bir gecə içində qətlə yetirilmişdir. Əsaslar olsun ki, Xocalıya ədalət çağırışımız cavabsız qaldı. Düzdür, 18 ölkə bizim səylərimizin nəticəsi olaraq bu qanlı faciəni soyqırım kimi tanımışdır. Ancaq bu ölkələrin arasında böyük dövlətlərin adları yoxdur. Beynəlxalq təşkilatlar, onların bir çoxu bu faciəyə biganə qalmışdır. Azərbaycan dövləti, dövlət qurumları, eyni zamanda xaricdə yaşayan azərbaycanlılar, bizim ictimai təşkilatlarımız və onların arasında Heydər Əliyev Fondu, Xocalı soyqırımını dünyaya tanıtdırmaq üçün çox böyük səylər göstərmişlər. Heydər Əliyev Fondunun xətti ilə geniş vüsət almış Xocalıya ədalət kampaniyası dünyanın müxtəlif yerlərində özünü göstərmişdir. Bir çox tədbirlər, təqdimatlar həyata keçirilmişdir, kitablar, məqalələr dərc edilmişdir. Sərgilər təşkil edilmişdir. Yəni, biz bu həqiqəti
dünya ictimaiyyətinə çatdırmaq üçün bir çox səylər görmüşdük və haqlı olaraq dünyadan ədalət tələb edirdik. Çünki Xocalı soyqırımı dünyanın gözü qarşısında baş vermiş qanlı cinayətdir. Xocalı soyqırımını inkar etmək ədalətsizlik və vicdansızlıqdır. Halbuki Ermənistan dövləti və onun arxasında o vaxt və bugün duran eyni qüvvələr, eyni ölkələr əlindən gələni edirlər ki, bu hadisə örtbastır edilsin, Ermənistan məsuliyyətə cəlb edilməsin, Ermənistana qarşı hər hansı bir sanksiyalar tətbiq edilməsin və onlar cəzasız qalsın. Biz çalışırdıq 10 illiklər ərzində, xüsusilə son illər ərzində çalışırdıq ki, bu qanlı cinayəti törədənlər ədalət qarşısında cavab versinlər. Ancaq görürdük ki, bu ədaləti ancaq biz özümüz bərpa etməliyik və bunu etdik də. İkinci Qarabağ müharibəsi ədalətin təntənəsi idi. İkinci Qarabağ müharibəsinin nəticəsində o vaxt işğal altında olan torpaqların böyük hissəsi azad edilmişdir. Qalan işğal altında olan ərazilər 5 ay bundan əvvəl azad edilmişdir. Mən bilirəm ki, siz Xocalılar bütün Azərbaycan xalqı kimi o vaxt sevinmişsiniz. Onu da bilirəm ki, sizin ürəyinizdə müəyyən fikirlər var idi ki, bəs Xocalı nə olacaq, bəs Xankəndi nə olacaq? Mən bunu bilirdim, ancaq sizə deyə bilmirdim ki, nə olacaq. Halbuki siz də bilirdiniz ki, mən də bilirəm ki, hər şey ədalətli olacaq. Xocalısız bizim ərazi bütövlüyümüzün, suverenliyimizin tam bərpa edilməsini biz hesab edə bilməzdik. Xocalının Azərbaycan xalqının tarixində və şuurunda o qədər böyük yeri var ki, o faciə o qədər böyük qəlbimizdə yaralar salıb ki, Xocalı azad olunmadan biz sakitləşə bilməzdik. Və 5 ay əvvəl antiterror əməliyyatı nəticəsində Xocalı daxil olmaq şərti ilə bütün o vaxt digər ərazilər, hansılar ki, işğal altındaydı və separatçılar orada at oynadırdı, azad edildi. Xocalıda 15 oktyabr 2023-cü ildə Azərbaycan bayrağı qaldırıldı və Xocalıda böyük abadlıq işlərinə də biz start vermişik. Xocalıya ədalət tələbimiz tam haqlı idi və bu ədaləti döyüş meydanında təmin etməyimiz tam beynəlxalq hüquqə və tarixi ədalətə uyğundur. Biz tarixi ədaləti bərpa etmişik. Biz günahsız Xocalı qurbanlarının qisasını döyüş meydanında almışıq. Onların qanını döyüş meydanında almışıq. Qoymadıq ki, onların qanı yerdə qalsın. Düzdür. Buna 30 il vaxt lazım oldu. Ancaq bu 30 il ərzində görülmüş işlər, apardığımız məqsədi yönlü siyasət, bax, bu günü burada yaşamaq üçün bizə imkan yaradırdı. Mənim işğal dövründə o vaxt köçkünlərlə, bugün keçmiş köçkünlər adlandırılır, bu köçkün anlayışı artıq tamamilə silinib. Bütün bizim vətəndaşlarımızdan çoxsaylı görüşlər əsnasında mən hər dəfə onlara deyirdim ki, gün gələcək və biz bütün torpaqlarda Azərbaycan bayrağını qaldıracağıq, ərazi bütövlüyümüzü bərpa edəcəyik və 100-dən çox köçkün qəsəbəsi salınmışdır və köçkün qəsəbələrinin hamısının açılışlarında mən iştirak eləmişəm. Birinci
Köçkün qəsəbəsi, o vaxt Ulu Öndər Heydər Əliyevin iştirakı ilə məhz Xocalılar üçün yaradılmış Ağcakənd qəsəbəsində salınmışdır. Və o vaxt bizim o qədər də böyük maliyyə imkanlarımız da yox idi, ancaq olan qalan vəsait də bax, o məqsədlər üçün istifadə olundu. Və bu bir yol göstəricisi idi. Yəni, Ulu Öndər göstərmişdi bizim hamımızdakı, bax, biz ağır vəziyyətdə yaşayanlar üçün gərək şərait yaradaq. Eyni zamanda bizim əsas məqsədimiz torpaqların azad edilməsidir və köçkünlərlə o vaxt çox sayılı görüşlər əsnasında deyirdim ki, bu şərait yaradılır, şərait yaxşıdır, çadır şəhərçiləri bilirsiniz ki, 2007-ci ildə sonuncu ləğv edildi. Ancaq bu müvəqqəti yaşayış yeridir. Torpaqlar azad olunandan sonra ondan daha yaxşı şərait yaradılacaq sizin doğma torpaqlarınızda. Və bugün biz bunu görürük. Artıq 5 yaşayış məntəqəsinə keçmiş köçkünlər qayıtmışlar. Bu il o yaşayış məntəqələrinin sayı 20-yə çatacaq. Bu il həm Xocalıda, həm Xankəndidə artıq həyat bərpa ediləcək. O cümlədən bu yaxın yerlərdə yerləşən Malbəyli, Kərkicaxan, Şuşanın Turşusu kəndləri də bərpa ediləcək. Ağdam şəhəri bərpa edilir və gələn il Ağdama da ilk köç başlanacaq. Yəni, geniş vüsət alıb quruculuq işləri. Xocalıya gəldikdə isə biz 20 sentyabrda öz suverenliyimizi tam bərpa edəndən sonra dərhal göstəriş verdim ki, ilk növbədə Xocalıda Xocalıların evləri bərpa edilsin. Çünki mənfur düşmən qanlı soyqırım törətmişdir. Xocalıları öz doğma torpağından didərgin salmışdır. Üstəgəl Xocalının tarixi adını dəyişdirməyə çalışırdı. Və azərbaycanlıların evlərinə separatçıları, düşmənləri yerləşdirmişdi, o cümlədən xarici ölkələrdə. Görün, nə qədər böyük və çirkin cinayət törədilmişdir xalqımıza qarşı. Və yenə də deyirəm, dünya buna biganə qalmışdır. Ermənistan və onun havadarları hesab edirdilər ki, onları heç kim cəzalandırmayacaq. Onlar səhv etmişlər. Bugün də səhv edirlər. Yeni yiyə axtarışında olan, onun bunun qucağında sığınan Ermənistan bilməlidir ki, yeganə yol Azərbaycanın bütün şərtlərini qəbul etmək və Azərbaycana qarşı ərazi iddialarından əl çəkməkdir. Biz Xocalı soyqırımını heç vaxt unutmayacaq. Yenə də deyirəm, biz həm 2-ci Qarabağ müharibəsi zamanı, həm antiterror əməliyyatı zamanı qisasımızı cinayətkarlardan aldıq. Onları məhv etdik. Ermənistan ordusunu məhv etdik və 2 dəfə kapitulyasiya imza atmağa məcbur etdik. Biz onlardan fərqli olaraq dinç əhaliyə heç vaxt müharibə aparmamışıq. Və bunu hər kəs görür və bilir. Həm 2020-ci ildə, həm keçən ilin sentyabr ayında apardığımız hərbi əməliyyatlar bütün beynəlxalq humanitar hüquqa uyğun şəkildə aparılmışdır və bunu hər kəs bilir və heç kim bizə heç bir irad tuta bilmir. Bir daha xalqımızın böyüklüyünü göstərir. Halbuki hər birimizin ürəyində qisas hissi var. Hər birimiz o qanlı tarixə qaydanda, o dəhşətli video, foto, sənədlərə baxanda qəzəb boğur bizi. 30 il yox, 300 il keçsə də bu qəzəb bizi buraxmayacaq. Bu təbiidir, biz insanıq. Ancaq eyni zamanda biz böyük xalqın nümayəndələriyik.
o xalqın ki öz gücü ilə o əsarətdən çıxdı, o xalq ki bir yumruq kimi birləşərək düşmənin belini qırdı, o düşmənin ki onun arxasında o vaxt və bugün böyük dövlətlər dayanır. O böyük dövlətlər dayanmasaydı heç vaxt 90-cı illərin əvvəllərində bizim torpağımız işğal altına düşməzdi. Biz ola güçsüzüydük. Onların arxasında böyük qüvvələr dayanmışdır. Bugün biz güclüyük. Və bəziləri bizə deyirlər ki, biz rəhm eləyək. Amma onlar bizə rəhm elədilərmi? Yenə də deyirəm, bütün bunlar təbii bizim fikirlərimizdir, duyğularımızdır. Yenə də deyirəm, biz qisasımızı aldıq. Biz həm 2-ci Qarabağ müharibəsi 44 gün ərzində, həm bir günlük antiterror əməliyyatı zamanı böyük peşəkarlıq, qəhrəmanlıq, fədakarlıq göstərmişik. Bizim evladlarımız ölümə gedirdi ki, bu torpaqları işğalçılardan azad eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Silahlı qüvvələrimiz böyük peşəkarlıq, cəsarət göstərmişdir. Bütün dünya bunu görür və xüsusilə bugün dünyanın müxtəlif yerlərində baş verən hadisələr, müharibələr, qanlı toqquşmalar bir daha onu göstərir ki, Azərbaycan ordusu həm peşəkardır, həm vətənpərvərdir, həm bacarıqlıdır, həm eyni zamanda əməliyyatları elə aparır ki, qısa müddət ərzində həlli mümkün olmayan kimi sayılan əməliyyatlar aparılmışdır. Onlardan da biri, bəlkə də birincisi Şuşa əməliyyatıdır. Bugün isə biz buradayıq. Burada olmağımız tarixi ədalətin tam bərpası deməkdir. Xocalı bugün qurulur, indi gedib tanış olarıq quruculuq işləri ilə. Bütün digər ərazilərdə quruculuq işləri aparılır və bugün burada Xocalı soyqırımı memorialının təməli qoyulacaqdır. Xocalı qurbanlarının bugün ruhu şaddır. Allah onlara rəhmət eləsin. Onların əziz xatirəsi əbədi qəlbimizdə yaşayacaqdır. Sağ olun. Prezidentin köməkçisi Anar Ələkbərov dövlətimizin başçısına Xocalı soyqırımı memorialının layihəsi barədə məlumat verdi. Xocalı Əsgəran avtomobil yolunun üzərində Heydər Əliyev fondu tərəfindən yaradılacaq Xocalı soyqırımı memorialı bəşəriyyətə qarşı yönəlmiş dəhşətli qətliyyəm haqqında həqiqətlərin dünya ictimaiyyətinə çatdırılması, Azərbaycan xalqının milli yaddaşının qorunması və soyqırımı qurbanlarının xatirəsinin əbədiləşdirməsi məqsədi daşıyır. Memorial müxtəlif bölmələrdən ibarət olacaq. Burada 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə törədilmiş faciə, həmçinin Xocalının tarixi, coğrafi əhəmiyyəti, dinc əhaliyə qarşı törədilmiş faciədən əvvəl Xocalıdakı həyat barədə faktlar yer alacaq. Ziyarətçilər memorialda soyqırımı qurbanlarının və şahidlərinin hekayələri Xocalıların düşmənə qarşı mərdliyi ilə tanış ola biləcək. Bu hekayələr Xocalı soyqırımının miqyası, faciə qurbanlarının istirablarını hər bir kəsə ötürərək Azərbaycan tarixinin ən dəhşətli səhifəsində baş verənləri çatdırmış olacaq. Memorialda Xocalının coğrafi mövqeyini təsvir etmək məqsədi ilə rayonun maketi də yer alacaq. Memorialda həmçinin faciə ilə bağlı sənədli filmlər, Xocalı həqiqətləri barədə video materiallar nümayiş olunacaq. Heydər Əliyev fondu yarandığı 2004-cü ildən etibarən Xocalı həqiqətlərinin dünyaya çatdırılması istiqamətində dövlət tərəfindən görülmüş tədbirlərə dəstək olaraq bir sıra layihələr həyata keçirib. 2008-ci ildən isə Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Xocalıya Ədalət beynəlxalq maarifləndirmə kampaniyası həyata keçirilir. Xocalıya Ədalət kampaniyasının sistemli fəaliyyətinin nəticəsidir ki, dünyanın bir sıra ölkələri Xocalıda ermənilər tərəfindən törədilmiş cinayətləri soyqırımı kimi tanıyan qərar və qətnamələr qəbul edib.
oradaki bağ da yani bəli, ortada bir hayat. Elə bir ki, var demək istəyirəm. Həmən kapsulada sonra tüsüntü vaxtı binanın kompleksinin içərisində olur. Yoxsa sizə təşəkkür edirəm. Cənab prezidentimiz, 32 il öncə biz Xocalıdan məğlub çıxmışıq. Soyqırıma məruz qalıb. 32 ildən sonra biz Xocalıya qalib gəlmişik. Və bu qalibiyyəti bizə qazandıran siz olmuşsunuz. Sizin rəhbərliyiniz, sizin sərkərdəliyiniz, sizin müdrik siyasətiniz biz Xocalılara, bütün Azərbaycan xalqına, bütün Türk dünyasına bu qələbəni qazandırırdı. Var olasınız, bütün Xocalılar adından sizi öpürük, bağrımıza basırıq. Təşəkkür edirik, cənab prezidentim. Var olasınız. Çok sağ olun, cənab prezidentim. Şəhid övladı kimi biz də istəyirik, bütün şəhid övladların adından. Mənim atam Xocalı soyqırımı zamanı ermənilər tərəfindən əsir götürülüb, özün müdafiə batalyonu döyüşçüsü olub. Və onun sonrakı taliyyə haqda bu gün də bizim heç bir məlumatımız yoxdur. Və sizin kimi bir sərkərdə ilə bu gün biz Xocalı soyqırının 32-ci il dönümündə bu torpaqları ziyarət eləmək, o məzarsız şəhidlərimizin sanki məzarını ziyarət eləmək qədər müqəddəs bir misiyadır. Və xüsusilə sizin ötən il 15 oktyabr tarixində, yəni prezidentliyinizin 20-ci ilinin tamamında məhz Xocalıda bayraq uzatmağınız onu bir daha sübut elədi ki, sizin bu neçə ildə ürəyiniz məhz Xocalıdan olan şəhid ailələrlə birgə döyünür. Biz sizə hər zaman minnətdarıq. Allah sizi qorusun. Ordumuzu qorusun. Bütün şəhid övladları adına sizə minnətdarım. Ailə biz 1996-cı il fevralın 24-nə qədər tamamilə ümidimizi itirmişdik ki, bir daha biz nə Xocalını, nə Qarabağı görməyəcəyik. 1996-cı il fevralın 24-də ümummilli liderimiz, bizim böyük sərkərdəmiz, dünya şöhrətli Heydər Əliyevimiz bizi ilə görüş təyin elədi, Xocalının şəhid ailələrinə, ziyalıları ilə görüş təyin elədi və orada bizə əmin elədi ki, bir qarış torpağımızı da işğal altında qoymayacaq. Onda demişdi ki, mən İlham Əliyevə özüm kimi inanıram. Onda mən hiss elədim ki, o gələcəyə verdiyi bir mesajdı bu. O inanırdı ki, Ali Başkomandanımız, siz cənab prezident, bunun öhdəsindən siz gələcəksiniz, bunu siz yerinə yetirəcəksiniz. Və sizə böyük təşəkkürümüzü, minnətdarlığımızı bildiririk ki, bugün bu şərəfi bizə, bu şöhrəti bizə qazandırdınız. Çox sağ olun, minnətdarıq sizə. Mən də bugün tərkəmi söz çatmaq istəyirəm ki, mən özüm Azərbaycan bayrağı ordeni həkiməm və 94-cü ildə məhz Ulu Öndərin fərmanı ilə o bayrağı ordeninə layiq görülmüşəm və 96-cı ildə həmin bayrağı ordeni mənə təqdim edən vaxtı, şəxsən öz təqdim edən vaxtı, mən Xocalıların bir arzusunu çatdırmışdım ki, kaş o gün olsun ki, torpaqlarımız azad olsun və biz sizinlə Xocalıda görüşə bilək. Həmin gün bugünə təsadüf edir və Ulu Öndərin daxili və xarici siyasətini çox uğurla davam etdirən məhz sizin sayənizə bugün doğma azad Xocalımızdayıq. Çox sağ olun, çox sağ olun. Allah sizinlə olur. Vaxtımızı çox almayaq. Bütün Xocalıların Ulu Öndərimiz qarşısında verdiyi bir vəd var. Mən vermişəm o vədi Ulu Öndərimizə. Mən demişdim ki, cənab prezidentimiz, sizin rəhbərliyinizlə biz torpaqlarımızı Xocalıda işğaldan azad eləyəndən sonra Xocalının ən dəyərli, görkəmli bir yerində sizin abidənizi ucaldırıq. Cənab prezidentim, sizdən çox xahiş edirik. Necə ki, bax, bu yeri uğurla seçmisiniz dəyərli. Xocalının ən dəyərli bir yerində ulu önlərimizin abidəsini ucaltmağı bütün Xocalılar adından sizdən xahiş edirik. Çox sağ olun. Təşəkkür edirik. Çox sağ olun. Подпишитесь на наш канал Budra News и будьте в курсе всех событий.